Xəbər verdiyimiz kimi bir neçə gün bundan əvvəl Əzad Universitet tələbəsi dəhşətli avtomobil qəzasında həyatını itirib. Əzizənin fotosu qohumları tərəfindən sosial şəbəkələrdə paylaşılıb. Milli saytı bildirir ki, noyabrın 25-də baş verən qəzada dünyasını dəyişən qızın şəkli məzarı ilə birgə kollaj edilib. Məlumat üçün qeyd edək ki, Əzizə Qalib qız Əskərova Azərbaycan Dövlət Pedagoji Universitetinin Tarix və Coğrafiya Fakültəsi Tarix Müəllimliyi Fakültəsinin birinci kurs tələbəsi olub. Əzizənin məzarının foto görüntüsünü sizlər üçün də təqdim edirik. Allah rəhmət eləsin.